Salam hörmətli izləyicilər, axşamınız xeyirli olsun. İyun ayının 15-də Ordubad rayonunun Tivi kəndindən görüntülərimiz. Gək görsəm, mən ancaq ərazi olaraq deyirəm. Dünən son zəngi idi. Bugün qurtuluş günü, sabah qurban bayramı. Hamısı bir-bir Ayhandan soruşacağım, görüb günlər haqqında bilgiləri var. Bir həftə bundan əvvələ qədər isti hava istəyirdi, indi isti xoş gəlmir, sərin istəyirik. Çox da yağış lazım deyil bizə, tut yetişəcək. Onu beşik eləmək üçün isti hava lazımdır. Otu biçəcək, gözləyirik havalar laf istinsin. Daha doğrusu vaxt da tapa bilmirik. Elə də yaxşı ot deyil bağımızdakı. Aprel ayında qoyunlarla otardıq. Sonra bir dəfə suvardıq, hallandıq yağışa. Yağış suyu yetərli deyil, gərək torpağı suvarasan, doyurasan. Tutlar doludur. Ancaq günəşə baxan tərəfləri daha doludur. Budaqların altından dik gedə bilirdim payızda. Barın ağırlığından sallanıblar, az qalır. Uzağın ucları yerə toxunsun. Belə ağı görünməyinə baxmayın, hələ şirinləşməyib. Gözləmək lazımdır şirinləşsin ki, tutundan da bir xeyli doşab çıxsın. Qurutmaq üçün gərək 4-5 silkin buraxasın. Son sırpımlar, silkimlər həm daha şirin olur, həm də o vaxt hava hissi olur. Suyun tez buxarlandırır, tez quruyur, sapsarı olur, xurma kimi. Kəhrəba kimi. Yağıntılı hava bizi bir ay yubatdı. Kərdüşüləni yeni zəhmişik. Orta taxta xiyardı. 3 gündə əkilib hələ çıxmayıb. Bir dərdə su vardıq ki, toxum quruda qalmasın. 5 arx maşdı. Bu biri taxta da ştillər əkmişik. Ştillərimizin 3-4 arxı Yayıcı kəndindən gəlib. Yaycıdan Məhəmməd Əli ilə şərtləşmişdik ki, torpağımız vardı. Ştil vuraq, pomidor sataq. Xüsusi olaraq hansısa bir şirkətin toxumun sifariş verib Avropadan gətirtmişdi. Ancaq yaxşı torpağa əkmədiyinə görə ştillər çıxmadı. Toxlu torpağa əkib ki, irəli düşsün, geri düşüb. Deyirdi, bir tağdan 20 kilo pomidor olur. Görək, bu üç ax həmin ştillərdəndir. Bu bir ştillər başqa yerdən təmin eləmişik, ancaq gəlib getirəcəklər. Yoxsa elə əziyyəti bizə qalacaq, deyə bilmərəm. Çünki ildə bu vaxt ştillər yarım metrdən artıq boy sürmüş olurdu. Hər ştilin dibinə bir ağaç bastırırdıq ki, ona bağlayaq, aşıb arxın içinə düşüb. Meyvələri xarab olmaz. Bu il gilanarlar da dolu gətirib. Ümidlərimizi gilanara bağlamışıq. Çünki tutdan gilanardan başqa meyvələr o qədər də yaxşı gətirməyib. Yazda da elə bir fəsad olmayıb. Hava da yaxşı keçdi deməli. Hava ilə deyil. Şaxta olmasa da ağaçların o qədər çox çiçəyi olmadı. Tozlanma yaxşı keçmədi. Buradakı pomidor ştillərini də göstərəm sizə, deyirlər mürəbbəlikdir, ətlas xala verib bitirmişik. 2, 4, 5, 8, 11, 2 dənəsində dana dişi kəsib. O da bir bəladır da, əvvəl kətdə olmazdı. Başqa yerlərdən əsasən də Krasnodardan kartof gətirdilər, kətdə satdılar. O kartoflarından onların da toxumları gəldi, artdı törədi. Simirenko almamız qurudu. Bu bağda ağaçlar o qədər də uzun ömürlü olmurlar. 15-20 il, maksimum 50 il. Bu yazıq çavan ikən getdi. Torpağın aşağı qatı möhkəmdir, gildir. Yarım metrdən sonra qazma ilə miskal-miskal qopartmaq olur torpağı. Yəqin ki, köklər gedib o gilə toxunur, dayanır ora, qidalana bilmir. Bu ağaçlar da haradasa
15-16 ildir əkilib. Bax, var idi ki, bu bağda elə 15-20 tut ağacı, nə qədər dərik vardı, hamısı qurudu. İşimizi etibarı tutub, quruyacaq deyə yeni tiklər əkmişik. Biri burada, biri o biri tərəfdə. O birlər quruyur, qurusun. Biz də yenisini əkərik ki, onlar quruyanda yeniləri əksəyəcəksin. Ağaçlara son sularım veririk. Çoxdan da su varmırdıq. Yağış allandıq, qeyd elədim. Arada bir dəfə su varmaq olar ki, yetişəndən sonra su varsa meyvəsi şirin olmaz. Ayhan, suyu dəyiş. Şılangı çək, ötür o tərəfə. 9 dənə şılangı idi. 5 dənədir. 4 dənəsi yoxdur. Birə çək qoy bu bir tərəfə, ya o biri tərəfə. Kim şılanqlarımızı aparıbsa qaytarsın, gətirsin. Nasir. Mənim qayçımı 5-ci gün kim aparıbsa gətirsin. Ehtiyatda ol, o bir tərəf sınmasın. Yaxşı, oradan burax yeri. Bugün günlərdən nə? Qurtuluş günü. Cuma? Nədən qurtuluş günüdür? Məktəbdən qurtuluş günü. Dünən 14-ü. İyun son zəngi idi. Sən elə deyirsən ki, məktəbdən qurtuluş günü. Ancaq biz deyirik, dövlətimizin qurtuluş günüdür. Sabah nə günüdür? Sabahda Qurban bayramıdır. Qurban bayramı münasibəti ilə bütün dünya müsəlmanların təbrik edirik. Qurban bayramı mübarək olsun. Xəstələnməsən deyəsən, bayramı yaxşı keçirə bilməyəsən. Yayda da adam xəstələnər. Virus yay, qış baxır. O hansı virusdur, verək məhkəməyə? Bilmem, nəfəs almaqda səhətini keçirdim, ola bilsin korona. Korona? Evet. Korona olsaydı indi, çoxdan taxtalı köydəydin. Niyə gilanlardan yemirsən, dadına baxmırsan? Çox yox. Çox yemək lazımdır ki, C vitamini var. C vitamini immuniteti gücləndirir. Viruslar, bakteriyalar elə də çox təsir edə bilmər orqanizmə. Bax, gör necədir. Köhrə verib bağımızı gilanlar əhatə edib. O təvəzinə gilanlar köhrəsi bitəcək. Gəl gilanlardan ye. Eşitmişəm, bir dəqiqə 64 gilanlar yeyə bilirsin. 2 dəqiqə 28. İkili sağ sistemlə işləyirsən sən. Ordubadda, bəlkə Naxçıvanda gilanar deyirlər. Azərbaycanın başqa bölgələrində vişnə deyirlər. Yoxsa albalıdır? Albalı. Əsl adı albalıdır məncə. Gilanar dialekt sözdür. Narın gilələrinə oxşuyur. Al qırmızı. Ona görə gilanar adlandırıblar. Gəl yaxına, burdaşlar daha yetkindir. Rəhləri daha tünd olanlar yetişibdir. Albalı bizim sözdür. Bəli, albalı. Alp, alı deməkdir, alp. Gilanar da bizim olur. Dər o tünd rəhlilərdən ye. Yaxarım olsun. Buyur. Bura çeşmə var mı? Suz nəyə gəcək? Suyun yerini dəyişdirindir, gəlməyəcək. Daha tütlərdən. Bax, yuxarıda 3 dənəsi eyni qınçadadır. Yeni söz işlətdik, qınça. Ona da dialekt demək olar. Qanat, qınça, pöhrə. Ancaq zədələdirlər, meyvələr yanlarından qaralma veribdir. Ola bilsin ki, yazda tozlama yaxşı getməyib. Ona görə meyvələr də xəstədir. Hər il saf meyvə olmur. Deyəsən, cəvizlər də. Meyvələrin tökürlər, hələ hava istinsə laf tökəcəklər. Bir dənəsin dər, sırqa kimi az qulağı. Çox turşumuş. İki günə dərməliyik. Vaxtın geçsək qurtlanacaq. Yer yurt möhkəm quruyubdur.
Allandıq yağışa. Üçüncü dəfədir deyirəm. Yağışa allanmayın. Bağa baxsanız varmaq lazımdır. O tərəf belə az qalır qurusun ayağımın altında. Şıqqıldayır yarpaqlar. Keçən də bu vaxtlar idi Ayhan. Hava tutuldu. Gecimləri gətirdik ki, neçə dənə tut çırpa bilsək, yağışdan azad eləyə bilərik, xilas eləyərik. Birini çırptıq, ikinci də yağış başladı. Girdik gecimin altına ki, 5 dəqiqəyə, 3 dəqiqəyə kəsər, düz yarım saat davam elədi. Sel də düşdü. Gecimlərimiz qaldı torpaqda küfləndi, tut xarab oldu. Demək olar ki, tutun İki çırpımı məhv oldu, getdi. Çəpərin dibində çəpişlər var. Çəpərin o tərəfi də bizimdir. Donuzlar elədi ki, bağı iki hissəyə böldük. Bir tərəfin vermişi şövqünün keçilərinə, çəpişlərinə. Bir tərəfi də bizimkidir. Çəpərin o tayda, bu tayda mənim vaxtımın. Yox, biraz uzaq dur, görüm, söhbət eləyəcəm səndən. Xatırladım ki, videomuz Ultra HD olacaq. 5 gündən sonra internet paketimizin vaxtı bitir. 40 GB-dan 20-si qalıb. Bu ay yaxşı çalışa bilməmişik. Ultra HD-də videomuz daha keyfiyyətli olacaq, daha böyük həcmli olacaq. Biz də çalışacağıq ki, Nahtelə megabayt hədiyyə eləməyək. İzləyicilərimiz də yazarlar görək, bu videonun keyfiyyəti o birlərdən fərqlənir yoxsa yox. İndi Arazın o tay, bu tay məsələsi var. Atları yəhərliyin filmindəndir. Sən qaçaq nəbisən, keçib gəlmirsən Cənubi Azərbaycana. Məndə Şahən Şahın əmrin yerinə yetirmək üçün kəndi köçürdürəm. Sən deyirsən ki, niyə cəmaat əziyyət verirsiniz? Mən deyirəm ki, nəbi, Arazın o tayı sənə bəs eləmədi ki, İndi də cənuba gəlmişsən, buyur. Arazın o tayda, bu tayda mənim doğma vətənimdir. Vətənin o başı baş olmaz. Bundan əvvəl bir şillə var. Yox, şilləni sonra yiyəcək. Deyəcək ki, bəs Şahən Şahın qoyu sürüsü harada otdasın. Mən deyirəm ki, cəmaat burada qalacaq. O da deyir, Şahən Şahın qoyu sürüsü harada otdayacaq. İki dərt açırdığında bir dənə şapalaq partdadır. Deyir ki, qalsın da nə deyirəm ki, xub, farsda deyir, yaxşı. Çünki farsın nökərləri idi, azərbaycanlıları oradan köstmək istəyənlər. Arxamıza gəl görüm, son zamanlar hansı filmləri izləmişsin? Azərbaycan filmi deyirəm. Ən yaxın olan arxadan vurulan Arxadan vurulan zərbə, ikimiz bir yerdə izlədik. Mən özüm tək izləmədim ki, sənə də izlətdirəcəydim, iki dəfə vaxt getməsin. Cəbini harada öldürdülər? Cəbini olsaydı, hə, onu dəyirmanda. Köhnə dəyirmanda. O ara gedəndə nə demişdim üstəntiqə? Sənə nəsə deyəcəm, deyəsən, qəmərini öldürəni tanıyırdı, izə düşmüşdü. Ancaq qurt Cəbrail onu köhnə dəyirmanda gəbərtdi. Sanadı kim tapmışdı? Sanad qəmərliyin sanadıydı. Stansiyada tapılmışdı. Cəbri tapmışdı, onu vermişdi qızı. Zibiyə vermişdi. Zibanı da müstəntiqlər izahat alırdılar. O da demək istəmirdi ki, deyirdi küçədən tapmışdı. Anda sarpaz suallar verib, qutusu harada deyirlər, dediyi qutusun atdığım ancaq sanadın qutusu olmamışdı. Müstəntiq rolunda kim oynayırdı? Şahmar Ələkbarov. Bəs Qurt Cəbrail? Yusif Vəliyev. Qəmərli? Həsən Məmmədov. Cəbi? Feyrək. Rasim Vəlayev dedim. Balayev. Ziba? Amaliyyə Pənaxova. Görürsən, bəziləri mən tanıyırım. Kinoya baxmaq da bir sənətdir. Senarisi kimindi, musiqisi kimi aiddi, elə film izləyənlər var ki, Bəhlül Danəndə bütün film izləsin, musiqisinə qədər kimin bəstəsidir, hamısını deyə bilər. Mən də əvvəl fikir vermirdim, sonra fikir verməyə başladım.
Əsasən də aktyorlar. Onların haqqında məlumat bilmək daha yaxşıdır. Məsələn, axırıncı aşırımda Qəmlə rolunda kim oynayır? Məlik Dadaşovdur, Adil İskəndərov, Kərbəlayı İsmail rolunda, Həsən Məmmədov, Abbas Qulubəy, Həsən Turabov, Xəlil rolunda. Üçüncü orada Bolşevik də var idi, deyəsən, Xanızadə. Düşmən də olsa, çörəyimiz halal. Xəlil, deyirlər ki, kolxoz sədirləri kətdə arvadları bir dama yığıb, onların dediyini əməl eləməklərini istəyirlər. O da deyir ki, yox, belə bir şey yoxdur, şura hökumətinin belə qayda qanunları var, deyir, Həsən Keçəl, ya Keçəl Həsən, nə təbəyüt var. Çox möhtəşəm sözlər var orada. Senari kimindir? Senari ola bilər ki, romanı yazan başqası olsun, ancaq film üçün senaridə roman əsasında yazılır. Roman kimindir? Ərmən Kərimzadənin Qarrı Aşırım roman əsasındadır. Özüm oxumuşam. Kino tam roman əsasında çəkilməyib. Senari biraz fərqlidir. Orada Cənubi Azərbaycana keçmə epizodu var. Kərbəla İsmail Şura hökumətindən qaçmaq üçün Arazotaya keçməlidir. İzləyirlər bunu, ancaq gəlini iki canlıdır. O yol gedə bilməz. Fikirləşir ki, bəs mən gəlinimi kimin yanına əmanət edeyim, düşməninin qapısına gedir. Düşməni də Kərbəlayını xoş üzündən qəbul edir, deyir, nə yaxşı gəlmişsən, deyir, bəs vəziyyət belədir, gəlinim sənə əmanətdir. O da kişi düşməndir, deyir, əmanətə qarşı mən də bir əmanət verim, balaca oğlum verir, sizlə getsin. Əgər gəlinin başına bir xəta gəlsə, oğlun da qaytarmasındır. Vəziyyət elə alınır ki, arazı geçəndə çar əskərləri ilə atışma düşür. Əmanət apardıqları balaca oğlan gülləyə tuş gəlib həlak olur. Kərbəla İsmail də başa düşür ki, bu nə deməkdir, ancaq bir müddətdən sonra düşməninin qapısına gəlir əmanət aparmaq üçün. Düşməni də bundan heç nə soruşmur ki, bəs mən sənə əmanət vermişdim. Uşağı bükül halda gətirib Kərbəla İsmailə verirlər. Kərbəla İsmail kör peşman düşməninin qapısından ayrılandan sonra 100 metr, 500 metr gedəndən sonra görür ki, uşağın cıqqırı çıxmır. Deyir ki, görəsən, bu uşaq nə bərk atıb? Bələyi açıb görür ki, uşağın kürəyinə xəncər saplanıb. Nə deməkdir bu? O demək ki, əmanətə xəyanət eləmək olmaz. Sən mənim əmanətimə xəyanət elədin mi? Sağ qaytarmadınsa, daha məndən də nəvənin sağ qayıtmağını tələb eləyə bilməzsin. Yəni, iki insanın şərəfi izindən iki yazıb uşaq oldu. Onsuz da olar öləcəkdir. Sən deyəsən, yapın qururundan, şərəfindən danışmaq istəyirsən. Onların qururunu qırsan, nə hadisə baş verir? Öldürmürlər, onun bir adı olmalıdır. Harakeri yaxşı şeydir ki, yox. Qurur da bir anlıqda elə olur ki, boş qururdan yana niyə həyatına qəsd edilməlidir? Ayhanın iki günü haqqında biraz məlumat verdik. Bəlkə də məlumatımız daha azdır. İzləyicilər Azərbaycan filmlərinin əksəriyyətinə baxmış olarlar. Uşaqlığın son gecəsinə də baxmışdın. Bir yerdə baxmışdıq. Çox yerlər yazdım. Şərihli çörək. Talon hansı kitabın arasında qalmışdı? Vaqifin talonu. Bir daha uşağa kitab vermişdi. Dəfinələr adası idi. Çox maraqlı kino olar səkiblər vaxtı ilə. İndi bizdə kino sahəsini elə fikir vermirlər. Bəlkə də yaxşı senari yoxdur, əsər yoxdur. Şöhnə romanlara, senarilərə də müraciət eləmək olar. Yeni quruluş vermək olar onlara. Məncə, əvvəlki stildə filmlər çəkilsə də izlənməz. İndi köhnə nəsillər var, orta yaşlı insanlar. Onlar köhnəliyi axtarırlar, onlara xoş gəlir. İndiki gənclər detektiv istəyir,
sonra sən deyə görüm o yapay zəkalar hansı səhvkədə çəkilir. O da detektivdir. Yoxsa kurulum, bilgi. İndiki yerə savaş vaxtı, başqa bir şey. Görsən, səfərin o tərəfin vermişi şövqəyə. 3 dənə səhvizi var, çox olmalıdır. Yox, bunlar zəiflərdir, o birləri deyəsini ötürüb sürüyə. Saqqal 2 gecəsini aparmışdı, bunları da demirəm ki, biz vırıb öldürüb, qısa sındıracaq. Tapşırıram bunları saqqala. O şeytəndir, otdandır. Gəl araşdır, gör şılaqlar anı. Kim apardı onları? Ən balacası 2 metr idi. Şılaqlar haradadır? Haradadır, yoxdur. Kim geçdi bura, kim çəpərdən atdı apardı. O şılaqlar olmasa biz bağımızda necə su var? Bu tuta niyə gəlib? Su tökmüşsən. Üstündə meyvəsi var idi, bax gör onu salmayıb. Sarf eləməyib. Görürsən, dibi quruyubdur. Su vermək lazımdır buna. Özü də təcili. Gəl gilastan da bir ikisini dəriyi. Gilastlar xəbəsdir, qarnı qurtdudur. Ağarmağa başlayan kimi xallanıblar. Bir nəsəsini dər, gilanlardan daha şirin olur gilas. Ağ gilastır. Nə olub sənə? Nə oldu sənə? İmtihan mı ağır gəldi? Bir pəri çön görüb, imtihan nəticələri haqqında da məlumatı ver. Videomuz 20 dəqiqənin üstündə oldu. Azından 5 GB olacaq. Buraxılışda neçə bal toplamışsın? Yəni ki, Azərbaycan dili, ingilis dili riyaziyyatdan olur buraxılış imtihanı. 267. Birinci qrupu seçmişsən. Orada qrup və alt qrup var. Riyaziyyat kimya var. Ondan neçə bal? Riyaziyyat kimyadan 280 bal. 280, 12 balın çıx. 283-də 271. 271. İnformatikadan nə qədər gələcək? Hələ gəlməyək, həndə bir 80 istəyir. Təxmin edirsən ki, 620-625 bal toplayırsan, ikinci şansda sənə uğurlar, 650 bala çatdırmasan balı yaxşı yerə düşə bilməyəsən. Təhdid edəcəkdim ki, sənə bir də TV suyu içə bilməzsən, onsuz da içəməyəsən. Universitetlər TV xaricindədir. Bəlkə bir universitet açıq TV kəndində. Açmaq ola. Onun üçün nə lazımdır? Yaxşı müəllimlər dəvət eləməlisən, yoxsa qeydiyyatdan keçib universiteti açırsan, yəqin ki, universitet açmaq üçün yer lazımdır. Sonra resurslar, proqram təsdiq olunmalıdır ki, hansı fakültələr olacaq orada. TV-dən 2 fakültəli universitet açmaq olur. Etilənin istehsalı üzrə. Bir də arıçılıq. Elə arıçılığın özündən bir universitet yaratmaq olar. Azərbaycanda arıçılıq institutu universiteti yoxdur. Bəlkə başqa ölkələrdə var, araşdırırlar arı xəstəlikləri. Onların biologiyası, fiziologiyası elə bir möhtəşəm elmdir ki, arıdan iki şey bilinməmiş, deyirik ki, biz də arıçıyıq. Arılar da bizə baxıb gülürlər ki, heç bizim qanadların sayını bilmirsən. Məsələn, arının neçə qanadı var? Tutsanda neçə olur? Baxsan bilirsən. Ancaq arısılar bilmir ki, tutsanda niyə ikidir. Neçə ayağı var? Nəyə görə? Həşəratlar sinifinə aiddir. 6 ayaqlıdırlar. Həşəratların böyük bir qismi 6 ayaqlıdır. Neçə gözləri var? 2 dənə çox... Sadə gözləri var, mürəkkəb gözləri var. Mürəkkəbdə 2 dənə sadə. 2 nədir? Mürəkkəb gözlərin zarayı 6000. Erkək arılarda 8000. İkisi birləşib yedi, yoxsa ayrı sayı? Mozaikdir də, onları hissə-hissə görüb, görüntünü birləşdirib tam alasallar. Gəl suyu buradan bir dəfə də çıxat. Biz gedəcək, boş-boş yerə axmasın. Buradan gəlsin, həm tincin, işsin. Dartma da oradan, bu yandan çıxacaq. Yaxşı, bir də çək o tərəfə. Bəs eləyək, əla. Yaxşıdır, qoy geçsin. Bir həftə müddətində bir dənə də su varıb başa çıxa bilər. Yancaq bişmək lazımdır ki, tut yetişir. Bu otları bişməsə, tezim aça bilmərik.
tez bişmək də istəmirəm ki, bir dəfə də boyatmasınlar. Tezim dik qalmasın. Torpaqdan dərindən biçəcəm. Əvvəl keçən əsrin 40-50-ci illərində tutların dibinə atları bağlayarmışlar ki, tərtəmiz otdasın. Deyəsən, Hüseyn əminin bir atı varmış, amma deyərmiş növbənən ki, gəl, atı bağla bizim tutun dibinə, yeri təmizləsin, qızartsın. İşçilərdə fərq hiss eləyirsən, 4-5 gün dəymişik, 8 dəymişdi, deyəsən, 9-7 imtihanı. Neçə gün eləyir? Bir həftə. Bir həftəyə inkişaf var. Hələ üstəki 3 arxı vərləmişəm. Vərləmək olur ki, dibinə yeni torpaq tökürsən, kökü yerə daha yaxşı tutunsun, gövdəsi yoğunlasın ki, gələcəkdə pomidorları saxlaya bilsin. Bu gilanaş keçən 2 bu boyda idi. Dolluqdan bu tərəfdəki qanadları qırıldı, düşdü. Bu ildə doludur, qorxuram ki, kökündən aşağı düşü o tərəfə. Yeyəndə həmişə cəbundan ye, yüngülləşsin. Burada da 5 kərdəymiş yayan. Soğan kərdisi deyil, ancaq şah pəncəri çıxıb. Bir ay yubansaq da yeri şumlamağa, şah pəncəri toxumları da istini sevirmiş. Yağıntı lavalarda çıxmadılar. İndi keşnişdən, soğandan qabaq çıxıblar. Gələk sulayaq, soğan, keşniş. Bir barmaq çıxan kimi şah pəncərləri çəkək. Burada reyhan gətirib bazardan köhlüsünü almışdım. Əymişik ki, qolqanaz açsın. Yox, soğan da evdə idi, göyərmişdim, onu gətirmişik, toxum eləyəcək. Bu gün nələr bu qədər, videomuz çox uzun uzad oldu. 27 dəqiqə Ultra HD ilə 5 GB olsa 4 gün müddətində paketin hamısını qutaracam. Heç nə saxlamayacam. Sıxalmaya da bilər. Bəlkə 10 GB-a qədər də çıxa bilər. Salamat qalın.